44 gün davam edən vətən müharibəsindən əhalinin əsas gözləntisi Dağlıq Qarabağ və ona bitişik 7 rayonun tamamilə işğaldan azad edilməsi idi ki, müharibənin sonunda da buna nail olundu. Vətən müharibəsi əhalinin demək olar ki, mütləq əksəriyyətinin gözlədiyi kimi yekunlaşıb. Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Orucun sözlərinə görə, vətən müharibəsinin yekunlarına ictimai rəy öyrənmək üçün 600-dən çox respondentlə sorğu aparılıb. 27 sentyabrda başlayan vətən müharibəsindən cəmiyyətin əsas gözləntisi, yəni 90%-dən artığı, Dağlıq Qarabağ və ona bitişik 7 rayonun tamamilə işğaldan azad olunması idi. Vətən müharibəsində əhalinin 88.4%-nin gözlədiyi kimi o nəticələr sonuçlanıb. Respondentlərin 11.6% vətən müharibəsini gözlədiyi kimi yekunlaşmadığını qeyd edir. Bununla da bağlı İrəliyə sürdükləri amil ondan ibarətdir ki, işğal olunmuş bütün torpaqlardan ermənilərin çıxarılması istəkləri olub, bu cümlədən regiona gələn sülhməramlı qüvvələrlə bağlı da qeyd etdiyimiz 11%-in içərisində fərqli düşüncə sahibləri var. Əhalinin nəzərində 2-ci Qarabağ müharibəsi ölkəmiz üçün ən böyük müsbət nəticələrindən biri Ali Baş Komandana 90%-dən artıb və milli orduya inamın daha da artması həmçinin milli birliyin güclənməsi olubdur. Yəni, qeyd etdiyimiz Ali Baş Komandana və orduya münasibət 90%-in üzərindədir. Milli birliyi ilə bağlı isə 75% nəticə qeyd olunub, 75.5%. Əhalinin yarısı bu qənaətdədir ki, vətən müharibəsi 90-cı illərdə yaranmış məğlubiyyət sindromunu qalib xalq hissi ilə əvəz edir. Zahid Oruç həmçinin qeyd etdi ki, 14% respondent üçün 10 noyabr tarixində imzalanan üç tərəfli anlaşmanın aydın olmayan məqamlar var. 86% respondent isə bütün məqamların aydın olduğunu qeyd edir.